Çiğ və Orta Biznesin İnkişaf Agentliyi İçəri Şəhərdə sərgi satış yarmarkası keçirir. Kopfest adlı yarmarkada mikro və kiçik sahibkarların istehsal etdiyi mindən çox məhsul satışa çıxarılıb. Gəlin, vaxt itirmədən yarmarka ilə birbaşa bağlantı quraq. Həmkarımız Faiq Kərimoğlu bizi gözləyir. Faiq, səni yenidən salamlayırıq. Mən də təkrar hər ikinizi salamlayıram və vaxt itirmədən mən də keçirəm reportajımıza. Hazırda Qoşa Qala meydanda, İçəri şəhər ərazisindəki Kopfest məhz burada keçirilir. Kiçik və orta sahibkarlar məhz öz istehsal etdikləri məhsulları gətirib burada sata və eyni zamanda nümayiş etdirə bilirlər. Biz indi bunu sizə canlı yayımda göstəririk. Məsələn, bax, hazırda məndən sağda gördüyünüz kiçik sahibkar Azərbaycan musiqi alətlərinin istehsalı və onunla məşğul olur təbii ki. Digər bir hissədə isə gördüyünüz hissədə isə məhz Azərbaycan milli adətlərini özündə əks etdirən bir kiçik mağaza var. Bu kiçik mağaza kimi yerdə məhz həmin kələğayları məsələn görmək olar. Bunların satışından məşğul olurlar. Biz hazırda festivalın keçirildiyi yerdəyik və burada sırf belə deyək, qələbəlik müşahidə edirik. Eyni zamanda onu qeyd eləmək istəyirəm ki, bu festival 25 və 26 aprel tarixlərində keçiriləcək və şəhər sakinləri, eləcə də şəhərin qonaqları səhər saat 10-dan axşam saat 20:30-adək buranı ziyarət eləyə, buradakı məhsullardan ala və burada tanış ola bilər ən əsası sərgi ilə. Biz indi kiçik bir biznes sahibinin hazırda köşkünün yanındayıq. Burada Ebru sənətinin tətbiqi öyrədilir həmin şəxslər, hansı ki onlar istəyirlər bunu öyrənmək. Bax, hazırda bizə də nümayiş etdirəcəklər canlı yayında. Salam, hər vaxtınız xeyir. Özünüzü təqdim eləyərsiniz. Sona Hüseynzadə. Gün ərzində nə qədər müraciət olub, nə qədər insana bu Ebru sənətinin sirrini öyrətmişsiniz? 40-dan çox. Maraq çoxdur, çünki unudulmaqda olan sənət növüdür. 8-ci əsri əhatə edir Ebru sənəti. Sizə maraqlıdır, insanlar bunu rahat öyrənə bilirlərmi? Bəli. Qısa şəkildə tamaşaçılarımıza nümayiş etdirəcəyimiz bir şəkil, bir eskiz varmı? Bəli. Nəyi nümayiş etdiririk? İndi Ebrusu göstərə bilərəm, daha tez ərsəyə gələn. İstədiyimiz boyalardan götürürük. Hansı rəsmi hazırda su üzərində əks etdiririk? Gəldi, getdi adlanır Ebru. Rəsim qısa müddətdə başa gəlmədiyi üçün daha qısa zamanda ərsəyə gələn gəldi, getdi Ebrusu göstərəcəm. Bütün rənglərdən istifadə edirik? Bəli, daha əl-əlvan görsənmək üçün bir çox rənglərdən, bir sonuncu ağ rəngdən istifadə edəcəm. Kağız üzərində çox qalır buradakı rəsimlər, yoxsa müəyyən müddətli olur? Ebru sənətində boyalar heç bir zaman solmur, çünki burada kimyəvi maddə yoxdur. Hər bir alınan bu rənglər torpaqdan alınıbdır. Bunun üçün kağızda heç bir zaman rəngi solmur. İstədiyimiz naxışları edirik, daha tez ərsəyə gələn bunu göstərə bilərdim. Gün ərzində 40-a qədər şəxsə məhz bunun sirlərini öyrətmişsiniz. Bəli. Bu yəqin ki, son mərhələdir. Bəli, son mərhələ kağızın üzərinə köçürürük. Ebru sənətini parça üzərinə, dər üzərinə də köçürmək olur. Biz hazırda kağız üzərinə köçürürük. Və keçmişdə Ebru sənətindən kitabların üzləri üçün istifadə olunubdur. Bir saniyə. Bu rəsimləri ümumiyyətlə qalereyalarda falan nümayiş etdirirsinizmi? Bəli, təbii ki, Ebru sənəti dində bir tək sənət növündən bəhs edilib, o da Ebru sənətidir. Bu şəkillər də evə, hər bir evə, restorana, Türkiyədə daha çox restoranlara alırlar. Bərəkət urzu gətirir, ruzi gətirir. Bir dəqiqə. Bu gəldi, getdi Ebrusu sayılır. Bu rəsmin adı gəldi, getdi. Ən qısa zamanda hazır olan? Ən qısa zamanda hazıra ərsəyə gələn gəldi, getdi növüdür. Görəm sizə, çox sağ olun məlumatlarınıza görə. Rəhman və Fidan, bir daha qeyd eləyək ki, məhz sərgi zamanı insanlar gəlib burada həmin rəsimləri özləri də çəkə bilərlər və o rəsimlərdə onların təbii ki özlərinə də verilir. Bizdən arxada isə konsert proqramı da keçirilir. Bir neçə dəqiqədən sonra burada əsas konsert proqramı başlayacaq. Bizə verilən məlumata görə bir daha qeyd eləyək ki, 25-26 aprel tarixlərində məhz sahibkarlar günü münasibəti ilə bu tədbir keçirilir. Bizdən bu qədər.